Əzəslanov, məhləmiz. Və bura Kamil gilinidir. Arif həm gilinidir. İlam gilin. Röşən əmoğlu. Röşən, bax sizin həyət, qaqa. Sizin ev. Və bura da Elçin gilin evi. Yox, Habil gilin. Və Habil gilin ya Elçin gilin evi. İlham Səfərgilin evi. Səfərgilindən də üzbəyüz. Akifəmgilin evi. Dəmir Sakif. Çox güman ki. Köhnə, ayı dədənə nə bağlı, körpə kərpiç, deyə bu, Əli Cinlidir, Səfər Cindən sonraki. Deyə, bu, bura 26 Bakı komisarı, 26 Bakı komisar, Ramız sizin məhlə. Deyə bu, tində Soltan kişi gilin evi. Sözdür, qardaş. Üzbəyüz. Təlnə xala gilin evi. Sonra da Zakir gilin evi. Bura Soltan gilin evi. Üzbəyüst, Təlnə xala, bura daha Zakir gilinidir, sonra Soltan kişi gildən sonra, deməli, burada, deməli, Baba kişinin evi, Əldağ gilinin evi. Qaqat, bax, ora Soltangilin evidir. Bura Baba Kişigilin evidir. Yoxsa Əldağgilin evi, Sarı Xalagilin evi. Sonra da gəlib Əldağgilin evi. Buradan dayan görmüş yuxaralığımızdır dəsən. Bax, bura da bizim evimiz. Burada deyək ki, olaraq hala gilin evi. Burada bizim evimiz. Yatımızı karabata bak ya.
Arxadadır ya. İngilis tayin evi. Qaqaş, bu da sizin eviniz. Bilmirəm, Oğuz. Səhv eləmirəm, Oğuz var idi də qardaş.